Şəmkirdə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan elmi praktiki konfrans keçirilib. Çıxışlarda 1991-ci ildə müstəqilliyinin bərpasına nail olarkən Azərbaycan Respublikasının dövlətçilik ənənələrinə sadiq qalaraq Xalq Cümhuriyyətinin siyasi və mənəvi varisi olmaqla onun üçrəhli bayrağını, gerbini, himnini qəbul etdiyimizə diqqət çəkilib. 100 il əvvələ nəzər yetirən tarixçilər Azərbaycan dilinin dövlət dili elan edilməsi, Nizami Milli Ordunun və dövlətin vacib strukturlarının qurulmasını Xalq Cümhuriyyətinin vacib addımları sırasında qeyd ediblər. Tədbirdə qonaqlara simvolik olaraq xatirə hədiyələri təqdim edilib. Eyni zamanda Tarix İnstitutunun araşdırması olan kitablardan bir neçə nüsxə rayon rəhbərliyinə verilib. Şəmkir Azərbaycanın ən qədim şəhərlərindən biridir. Burada Azərbaycan xalqının ən qədim mədəniyyəti formalaşıb. Bura bizim qəhrəmanlıq tariximizdir. Və Cümhuriyyətlə bağlı olaraq da xüsusilə ibrətli bir yerdir. Buranı seçdik ona görə ki, Azərbaycan xalqı Cümhuriyyətinin tarixində Şəmkirin özünə məxsus yeri var. Cümhuriyyətin ilanının 100-cü yıl dönümüydü və bu gözəl mərkəzdə bu tədbirin görüləcək olması bizi çox sevindirdi və burada Türkiyə Cumhuriyeti'nin Gence'deki başkonsulu, Türk milletin bir numayendesi olarak burada bulunmak arzu ettim. Tabii ki Azerbaycan Halk Cumhuriyeti'nin ilanı bundan 100 yıl önce çok alemettar bir hadiseydi.